Salam. 44 gün davam edən haqq savaşımız, vətən müharibəmiz zəfərlə tamamlandı. 30 ilə yaxın həsrətimizə son qoyanlar bizim qəhrəmanlarımızdır. Onlar Azərbaycana yeni nəfəs, yeni tarix gətirdilər. Artıq biz bütövük, güc birlikdədir. Bu savaşı bizə qazandıran şəhidlərimizin ruhu qarşısında baş əyirik. Qonağım vətən müharibəsi iştirakçısı Qazi Ehtiram Məmmədovdur. Xoş gəlmişsiniz studiyamıza. Çox sağ olun. Necə hiss edirsiniz özünüzü? Şükür, yaxşı. Mən bilirəm ki, bugün siz kiçik bir əməliyyat keçirdiniz, amma buna rağmen gəldiniz studiyaya. Bunun üçün xüsusi sizə təşəkkür edirəm. Çox sağ olun. Sizi studiyamızda görmək çox şaddır. Apardığınız uğurlu hərbi əməliyyatların nəticəsi göz önündədir. Yəni bunu nəinki Azərbaycan, bütün dünya şahid oldu, bütün Azərbaycan sevərlər şahid oldu. İstərdim ki, ilk əvvəl bu döyüşdə iştirakınız haqqında təəssüratlarınızı danışaq. Deməli, biz sentyabr ayının 27-si Füzuli istiqamətində başladıq döyüşlərə. Alxanlıdan Füzuli istiqamətində düşmənin ön cəhbəsini, yəni o hansı ki ermənilərin illərdir özlərindən bəhs etdiyi oğanayan səddi var. O səddi biz əlimizlə, yəni Azərbaycan əskəri o 4 metrli hündürlüyüdəki səddi əllə yararaq keçdi. Yəni əllə, lapatqı ilə yararaq səddən yol açdıq və düşmənin ön xəttini yarıb döyüşə başladıq orada. Həmin elə döyüşə başladığımız ilk saatlarda başımdan yaralandım. Yəni başımdan yaralı olsam da, yəni orada həmin ilk yardım göstərdilər. Döyüşə davam elədim, döyüşdən çıxmadım. Düz hardasa bir 20 günə yaxın orada döyüşümüz oldu bizim. Daha sonra onlar o mövqələri o qədər möhkəmləndirmişdilər ki, yəni orada hər 200 metrdən bir demək olar ki, onlar müdafiə mövqeyi qurmuşdular, möhkəmləndirilmiş atəş mövqələri hazırlamışdılar, yeraltı bunkerlər hazırlamışdılar. Biz o 20-25 gün döyüşdən sonra Hadrut istiqamətindən təkrar Füzuliyə arxadan, 2 dənə bölmə ilə arxadan Füzuliyə daxil olduq və arxadan başladıq həmin mövqələri düşməndən təmizləməyə. Və düşmənin o mövqələrdəki bütün o bunkerlərin düşmənin başına yıxdıq. Yəni mən gözümdə o düşmənin əskərinin oran mövqələri nətər qoyub qaçdığı, silahın, texnikanın, bunların hamısının gözümün şahidi oldu. Baxın, qəsəbə-qəsəbə, kənd-kənd, rayon-rayon işğaldan azad edirdiniz də torpaqlarımızı. Nə hisslər keçirirdiniz? Bax, mən o hissləri istəyirəm bizə ilə bölüşəsiniz ki, hansı ki siz onları öz övladlarınızla, nəvələrinizlə bölüşərsiniz. Yəni biz o hissdə inanılmaz hissdə. Qalibiyyət yəni, hissi, yəni bunu da aldım, onu da aldım. İllərdir görmədiyin torpaqların, yəni yaşamaq istədiyin, yaşaya bilmədiyin o hissləri o anda hiss eləmək, yəni heç bir şeylə əvəz olunmazdı. O vətən torpağına ki, ayağını ilk basanda ki, hiss elədiyin, o dağları dırmaşanda ki, o kəklotunun, nə bilim, yovşanın, iyinin, qoxusunun gəlməyin hissin başqa yerdə heç bir cür almaq mümkün deyil. Yəni illərdir biz buna həsrət qalmışdıq. Kəndlər boş idi? Kəndlər bəli, Füzuli istiqamətində kəndlər boş idi. Yəni demək olar ki, kəndlərin 100%-ın darmadağın eləmişdi düşmən. Ancaq daha sonra biz Hadrut istiqamətində, Tuğ istiqamətində döyüşləri davam elədik. Amma Hadrut Tuğ istiqamətində yaşayış var idi. O Tuğ istiqamətində mövqələri götürdükdən sonra Şuşa istiqamətində döyüşlərimiz başladı. Daşaltıdan ayın noyabrın 4-ü səhər tezdən 6-dan Daşaltıdan Şuşa əməliyyatımız bizim başladı. Həmin əməliyyat başlayanda düşmən Daşaltının aşağı tərəfində yeni mövqə möhkəmləndirmişdi. Ora qüvvə yığmışdı ki, Azərbaycan əskərinin qarşısını alsın. Təbii, bu mümkün deyildi. Yəni, artıq o qədər inan var idi ki, Azərbaycan əskərində bunun qarşısını almaq heç cür mümkün deyildi. İki dənə mövqələri, möhkəmləndirilmiş mövqələri, qrantamiyyatla mən şəxsən özüm vurdum, dağıtdım. Bölmələrimiz keçdi, oturdu. Üçüncü mövqəyə var idi. O mövqəyə götürmək üçün, yəni yol axtarırdım ki, haradan daha rahat girib götürmək olar. O mövqəyə yol axtaranda düşmənin snayperi tərəfindən yaralandım. Yəni yaralı olsam da 2 saata yaxın yəni orada qalıb döyüşə idarə elədi.
Şükürler olsun ki. Şuşa istiqamətində olan döyüşlərdə iştirak edə bildiniz də? Bəli, Daşaltıdan üzə Şuşaya qalxan. Biraz da bizə onlardan danışın. Çünki hər kəsə məlumdur ki, yəni Müdafiə Nazirliyinin yaydığı məlumatlardan biz görürdük ki, daha ağır döyüşlər Şuşa uğrunda getdi. Nəyə görə? Çünki burada demək olar ki, texnikadan az istifadə olundu. Bəli, elədir. Mən istəyərdim ki, biraz bizə bunlardan danışasınız. Bayaq da dedim, Azərbaycan əskəri Ali Baş Komandanımıza, Cənab Nazirimizə, o qədər xalqımıza, o qədər inanmışdı ki, yəni bizim arxamızda onların dəstəyini o qədər hiss edirdik ki, biz yəni o torpağı Şuşanı almaq, yəni bizim üçün artıq məqsəd yox, yəni inanc var idi ki, alacaq da, başqa bir yolu yoxdur. Yəni bunun başqa bir yolu olmadı, o inan bizi apardı, çıxartdı oraya. Övladınız var? Bəli. Övladlardır, övladdır. Övladlardır, iki evladım var. Bir oğlandı, bir qız. Oğlunuz sizi görəndə nə danışdınız? İlk aranızda olan diyaloq nə oldu? Mən, yəni ilk aramızda... Neçə yaşı var oğlunuzun? Oğlum universitetdə oxuyur, birinci kurs tələbəsidir. Mən oğlumla həmişə danışanda demişəm ki, atamla fəxr elə. Yəni birinci sözüm olub ki, atamla fəxr elə. Biz... Heç vaxt düşmənin qabağında boyun əyməmiş, qaçmamışıq. Amma onların qabağımızda nə tər qaçdıqları, nə tər mövqələri qoyub tərk elədikləri, hamısı gözümüzün şahidi olub. Biz müxtəlif videoları yayılırdı o ərəfədə. Bilirsiniz, məhdudiyyətlər var idi. Amma müxtəlif bir proqramlarla internetə daxil olunurdu 44 gün ərzində. Baxırdıq müəyyən bir videolara. Təbii ki, düşmən tərəfi belə videolar göstərmək istəyirdi. Təbii ki, əksəriyyəti saxta videolar idi. Göstərirdilər ki, güya ki, orada uduzan Azərbaycan əskərləridir, onlar deyil. Biz bu videoları izləyirdik, inanırsınız ki, biz zərrə qədər də o videoların heç birinə inanmırdıq. İstər evdar bizim xanımlarımız, analarımız, nənələrimiz. Yəni, çox qəribə bir, elə bil ki, belə bir güc gəlmişdi bizim hamımıza da, belə içərimizdə bir rahatlıq hissi var idi. Hər kəs müxtəlif cəbhələrdən vuruşurdu. Bax, siz orada vuruşurdunuz, küçə-küçə, qəsəbə-qəsəbə, erməni əskəri ilə üzbəyüz vuruşurdunuz. İnanırsınız ki, biz də burada hərəmiz özümüzə aid olan cəbhədə vuruşurduq. O qədər inamlıydıq və nəhayət ki, bu inamımız, bu ümidimiz Zəfər paradı ilə bitdi. Zəfər paradında iştirak etdiniz? Bəli, iştirak elədim. Biraz da ondan danışaq. Yəni, Zəfər paradında iştirak eləmək, yəni, bu ən son gördüyümüz işlərin ən son nəticəsi idi. Yəni, onu elə anlar oldu ki, orada Azərbaycan dövlət himni oxunanda mənim gözlərim yaşardı. Yəni, o hissləri hiss eləmək qeyri-mümkündür. Yəni, o anları, o hazırdakı bütün torpaqlarımızı, sərhədlərimizi bərpa eləmək, o 30 ildəki erməni xofun üzərimizdən götürmək, o bayrağın dalğalanışı, o himmin oxunuşu mənim gözlərimdən yaşardı. Bu, savaşda düşmən özünü necə aparırdı? Biraz da bizə ondan danışın. Yəni, bayağı da... Bax, deyirsiniz ki, bir neçə dəfə təkrar etdiniz ki, onların qaçmaqlarını gördüyü, onların geri çəkilməklərini gördüyü. Yəni, heç mi içlərində bir əskər yox idi belə dikbədik gəlsin? Yəni, düzdür, onlar müqavimət göstərməyə çalışırdılar. Amma Azərbaycan əskəri o qədər, bayaq siz dediniz, xalq inanmışdı. O, xalqın inamın arxasında hiss edirdi. Cənab Prezidentimizin Ali Baş Komandanımızın dəstəyini arxamızda hiss eləyirdi, Cənab Nazirimizin dəstəyini arxamızda hiss eləyirdi. Yəni, bütün hər şeylə təmin olunmuşduq da. Yəni, bizim elə bir təminat növümüz yox idi ki, biz ondan əziyyət çəkək. Bu dəstəyi arxamızda hiss elədiksən, istər-istəməz insanda güc 1-5 qalxır. Və düşmənin də o müqaviməti bizim qarşımızda tab gətirə bilmirdi. Yəni, mən sizə bir məqam deyim ki, İndi internetdə göstərirlər də düşmən əskərlərinin, ölülərinin, hansı ki cəsədləri. Onlar o ölülərin, yaralıların atıb qaçırdılar. Amma bizdə elə bir şey olmayıb ki, hansı ki şəhidimizi, hansı yaralımızı biz döyüş mövqeyində qoyaq. Yəni, bunlar hamısı o inamdan irəli gəlir. Yəni, mən onu gözümlə görmüşəm ki, atıb qaçıb silahın, texnikasının, hansı ki ölənləri var idi, cəsədlərin atıb qaçmışdılar hamısı.
Və deyirsiniz ki, ilk Füzuli istiqamətində olan döyüşlərdə zədə aldınız da, yaralandınız. Daha sonra Şuşa istiqamətində olan döyüşlərdə. Bax, biz burada da həkimlərdən eşidirdik ki, yaralı, təbii ki, savaşda şəhid olur, savaşda yaralı olur. Yəni, yaralısız, şəhidsiz hansı bir savaş ola bilər ki? Biz o həkimlərdən eşidirdik, onlar deyirdilər ki, biz əməliyyatı keçiririk, misal üçün, yaralı əsgərimiz ayılıb özünə gələn kimi deyir ki, mənim silahımı verin, formamı verin, mən yenə də vuruşmağa gedəcəm. Elə idi. Yəni, mən o qoyub çıxa bilməzdim. Yaralansam da, oradakı hansı ki mənim tabiçiliyimdə olan bölmə var idi. O bölməni öz umuduna bıraxıb çıxa bilməzdim. Ona mənim vicdanım yol verməzdi. Yəni, mümkün deyildi ki, mən o insanları, o mən silah yoldaşlarımı orada bıraxım, çıxım. Oğlunuza indi də bax, oturub söhbət eləyəndə axşamları evdə. Hələ də təbii ki, evdə mövzu savaşın mövzusudur. Bütün bu zəfərin, qalibiyyətin mövzusudur da. Nə məsləhətlər, nə tövsiyələr verirsiniz oğlunuza məhz vətən mövzusunda? Yəni, vətənin hər qarış torpağı onun üçün əziz olmalıdır. Yəni, yəqin ki, siz Qaçaq Nəbinin kinosuna baxmışsınız da. Orada keçir Arazın otayına o padişahın göndərdiyi o nümayəndə olur da, onun qarşısına çıxır. Deyir ki, nədir, sənə Arazın otaya çatmır ki, bu tayına da keçimsən. Orada qəşək bir söz deyir ki, elin o başı bu başı yoxdur. Yəni, bizim Azərbaycanın şimalı, cənubu, şərqi, qərbi yoxdur. Konstitusiya ilə təyin olunmuş ərazi hər qarış torpağı bizim üçün əziz olmaq. Və o, hər qarış torpağı uğrunda canımızı, qanımızı verməyə mən o övladıma tövsiyə edirəm ki, yəni bu fərqi yoxdur ki, cənubdur, şərqdir, qərbdir. Bunun hər qarışı bizim üçün əzizdir. Əslində düşünürəm ki, bu savaşdan sonra, bu qalibiyyətdən sonra hər bir azərbaycanlı, heç fərqi yoxdur ki, qadındır, kişidir, yaşlıdır, cavandır, uşaqdır. Hər bir azərbaycanlı bu torpaqların bir ovucunun da qədrini bilməlidir. Elədir. Sizin əziyyət çəkib, qan tökdüyünüz o torpaqlardakı, o torpaqları ki, o cürünə əziyyətlə yəni alınıb, 27-30 illik həsrət, 30 ilə yaxın bir həsrətdən sonra. Mən düşünürəm ki, hər bir azərbaycanlının artıq ağlına, qanına, damarına həkk olunmalıdır ki, yəni, mənim torpağıma söz demək olmaz o ki, hələ qalsın, mənim torpağıma kimsə daş atsın və ya güllə atsın. Elədir. Yəni, bütün Azərbaycan xalqında bu olmalıdır ki, o vaxt, yəni o vətən torpaqlarının qədri bilinir, o vaxt sərhədlərin möhkəmliyi bilinir, o vaxt yəni millətin, xalqın, xalq olduğu bilinir ki, burada hansısa bir xalq yaşayır, hansısa bir dövlət var burada. Yəni, biz o dövlətə toxunmaq, o cürət eləməməlidirlər toxunmağa. Biz bunu Erməniyə sübut elədik ki, yəni bir daha bizə cürət eləməsin ki, bizim qarşımıza çıxmağa. Savaşda olan yoldaşlarınızla bərabər hansı yumorlar yadda qalıb? Hansı zarafatlar yadda qalıb? Yumorlar deməyim, yəni... Çünki biz videolar var, hansı ki izləyirik, üzümüz gülür və sadəcə olaraq videoya baxıb deyirik ki, qurban olarıq sizə, nə yaxşı ki siz varsınız, nə yaxşı ki siz vuruşdunuz, nə yaxşı ki siz başımızı uca etdiniz, öz başınızı da, Azərbaycan ordusunu da. Təbii ki, nə yaxşı ki başda bizim belə bir ali baş komandanımız var idi. Çünki sərkərdə savaşda çox önəmlidir, çox önəmlidir. O sərkərdənin yürütdüyü savaş da çox önəmlidir. Amma mən istəyərdim ki, siz də bizə canlı olaraq danışasınız da aranızda olan zarafatlardan. Savaş gedir, düzdür. Amma fürsət də var axı zarafat eləməyə, fürsət də var axı danışmağa. Belə deyim də, hərbi hissəmizin psixoloqu var idi. Onlar döyüş mövqeyinə gedəndə maşın açmışdı, yaralanmışdılar. Düşmən artilleriya ateşinə başladı həmin vaxtı. Bu yaralıları bir tərəf biz səngərə yığdı. Bu biraz kök olduğuna görə, bədənlə canlı olduğuna görə, gətirə bilmədim, MTLB var idi, döyüş texnikası var idi, girdi onun altına, indi girmişik, mən də girmişəm onun yanına, yalvarır ki, rəis, siz çıxın gedin, yəni, məni tək qoyun da burada. Yəni, siz Allah uzaq eləsin, sizin başınıza bir şey gəlsə, bu boyda insan burada başsız qalacaq da. Mən inanırsınız, yəni o nə qədər dedi, mümkün olmadı. Yalvarır mənə, mən orada ona dedim ki, yəni istəyirsənsə ikimiz bir yerdə burada, yəni mümkün deyil. Mən səni burada qoyub getməyim qeyri
cür mümkündür. Ondan sonra düşmənin o artilleri, ateşi səngidi, onları oradan çıxartdı, gətirdi arxa tərəfə. Yəni, ondan sonra o oradakı olan o hadisəni danışırdıq. Yəni, o yadda qalan böyük bir şey olur ki, bizim üçün. O boyda ateş altında deyir, rəis bizi heç qoymadı, tək qoymadı. Qaldı orada bizimlə bərabər, bizi də buradan çıxartdı. Bildim. Psixolog, psixoloji testlər aparmaq üçün oradaydı. Hı. Yəni, tez-tez sizinlə söhbət edirdi. Yox, yəni onlar da bizimlə bərabər döyüşürdülər. Hə, döyüşürdülər. Yəni, döyüş, yəni, fərqi yox idi. Mən hərbi isə komandirin mavini idim. Amma öz peşəsindən heç olmasa istifadə edirdi də savaş vaxtı. Çünki bu mümkünsüz bir şeydi. Yəni, mən hərbi psixoloji olaraq dəstəyi də çox önəmlidir. Mən hərbi isə komandirin mavini idim. Yəni, bizdə elə bir şey yox idi ki, yəni, mən özümü kimdənsə seçim. Ki, ayrım ki, hə, mən arxada qalmalıyam, mənim mövqeyim arxadadır. Mən də onlarla bərabər ön xəttdə döyüşümüzü davam elətdirirdim. Yəni, əskərlə bir yerdə yatırdıq, bir yerdə dururduq. Fərqi yox idi bizim üçün. Yəni, biz bu qələbəni belə qazanmışıq. Birinci uşaq dünyaya gəlir, valideynlər onun üçün arzular istəyə-istəyə, arzular düşünə-düşünə o uşaq böyüyür. Sonra o uşaq böyüyüb özü dərk edəndə ki, istəmək, arzu etmək nə deməkdir? O başlayır arzu etməyə. Düzdür? Düzdür. Təbii ki, bir hərbiçi olaraq bütün hərbiçilərin arzusu o idi ki, bizim işğalda olan torpaqlarımız azad olunsun. Eyni zamanda təbii ki, hər bir azərbaycanlı, Azərbaycan sevər, bizim xaricdə yaşayan soydaşlarımız, ümumiyyətlə, azərbaycanlı olmayıb da, amma Azərbaycanı, azərbaycanlıları sevən hər bir kəsin arzusu idi ki, artıq Azərbaycan bütöv olsun, tam olsun. Düşünürəm ki, bir hərbiçi olaraq sizin bu arzunuz yerinə yetdi. Bundan gözəl xoşbəxtçilik, bundan böyük arzu həyata keçməyə mümkün deyil. Bundan sonra nə arzunuz var? Bundan sonra arzum odur ki, inşallah sağalım. Təkrar qayıdım ordu sıralarına. Yəni, üçüncü dəfə də yaralanmağa yenə hazıram. Allah eləməsin. Ali baş komandanın əmrin yerinə yetirməyə. Siz sağalın, amma yəni, heç biz, daha yaralanmayın. Allah biz eləməsin. Biz fərqi yoxdur bizim üçün o döyüşlərdə olmaq. Yetər ki, bizim ərazimiz, ərazi bütövlüyümüz tam olsun. Yəni, biz o suverenliyi tam olaraq hiss eləyək. Bütün ərazilərimizdə, bütün mövqelərimizdə, bayrağımız bütün torpaqlarımızın hər qarşında dağlansın. Siz orada savaşarkən, burada hava biraz küləkli olanda, təbii ki, analarımız, nənələrimiz, onlar daha çox əli göylərdə, həmçinin cavan gəlinlərimiz, qızlarımız, yəni hər birimizin nənəli, analı, bacılı, hər birimizin əli göydə olurdu. Gecə yuxumuz qaçmışdı, dua edirdik, biraz külək olanda sizləri düşünürdük, yağış olanda sizləri düşünürdük. Yəni, bu qədər biz sizi hiss edirdik də, sizin yanınızda olmaq istəyirdiniz. Siz savaşarkən hiss edirdinizmi ki, sizin üçün nə qədər dualar edilir? Bayaqlar, yəni bir dəfə söylədim, biz Azərbaycan xalqının bütün dəstəyini arxamızda hiss edirdik. Cənab Ali Baş Komandanın, cənab Nazirimizin, yəni bütün hər şeylə təmin olunmuşduq da, o yağışda, yağışdan qorunmaqdan, nə bilim, soyuqda isti paltar giyinmək, bütün hər şeyimizdən təmin olunmuşduq. Elə bir şey yox idi ki, onunla biz əziyyət çəkək. Biz, yox, mən demirəm yəni, ki, siz o, orada, misal üçün, soyuq olurdu sizə, bu barədə demirəm. O, dual, təbii ki, bilirəm ki, hər cürə təmin olunmuşduq. Sadəcə olaraq, biz ki, burada sizi o qədər hiss edirdik də, mən hər zaman deyirdim ki, bax, əskərlərimiz də oradadır, onlar vuruşur, onlar deyirlər ki, geriyə yol yoxdur, biz bu torpaqları almalıyıq, yoxsa biz analarımızın, bacılarımızın, qardaşlarımızın və şəhid olan, misal üçün, şəhidlərimizin ailələrinin üzünə necə baxarıq, yəni, biz bu torpaqları mütləq almalıyıq? Yəni, bizə o, sizin o dualarınızın hissi bizə o inamı verirdi. Yəni, o Azərbaycan ordusunda deyirəm də bayaqları ki, oğlanıyan səddin əlinə, lapatqa ilə açıdı. Hansı ki, o özlərində bir xof yaratmışdı ki, bu sədd yarılası deyildi. Azərbaycan əskəri onu lapatqa ilə, əlinə açıb. Ən deyirsiniz ki, bölüm, yəni bölümə başçılıq edirdiniz də. Yaşı, ən kiçik olanın yaşı, təbii ki, döyüş üçün yararlı yaşı olan var idi. Yəni, ona bu necə gəlirdi? Misal üçün, ilk savaş, ilk dəfə savaşmaq, düşmənə qarşı çıxmaq. Yəni, o insanlar o qədər inanmışdı ki, psixolojik olaraq. Yəni, bu
onlar o hissi keçirmirdiler ki, yani nədənsə qorxsunlar, çəkinsinlər. Yanında şəhid olan olurdu, yaralanan olurdu. Yani o 92-93-cü ildəki kimi şəhid oldu, bir şəhid üçün bütün bölmə hamısı getdi arxaya. Elə şey yox idi. Şəhid olub, Allah rəhmət eləsin, şəhidimizdir. Amma insanlarda o qələbə ruhu o qədər güclü idi ki, düşməni məhv eləmək ruhu. Yəni yenə də düşmənin üstünə gedirdi. Şəhid təbii arxaya təxliyə olunurdu. Amma qalan şəxsiyyət düşmənlə döyüşə davam edirdi. Yəni çox bu inanılmaz bir hissdi. O insanlarda o olan o inanc, o qələbiyə olan o həsrət, yəni inanılmaz bir şey idi ki, insanlar o boyda inanmışdılar qələbiyə. Biz söhbət eləyirik təxminən bir 15-20 dəqiqə olardan. Mən düşünürəm ki, mən verilişi necə tamamlayacağım da, yəni hansı təşəkkür sözü tapım sizə deyim və sizin simanızda bütün hərbiçilərimizə deyim ki, sizə də xoş olsun, mən də hardasa biraz rahat olum ki, mən düzgün təşəkkürümü edə bildim. Nə bilim, biz sizə yeni Azərbaycanı borcluyuq. Siz yeni Azərbaycan yaratdınız, siz yeni Azərbaycan tarixini yenilədiniz, bizim tariximizi yenilədiniz. Mən arzu edirəm ki, siz sağalasınız tezliklə, səhhətiniz tam hər şey qaydasında olsun. Arzu etdiyiniz kimi yenə də işinizin başına dönəsiniz. Çox sağ olun. Allah sizin canınızı sağ eləsin. Biz şəhidlərimizin ruhu qarşısında baş əyirik. Bütün qazilərimizə də təşəkkür edirik və sağlıqlarına qovuşsunlar deyirik. Və ən böyük arzum isə odur ki, daha Azərbaycan torpağında nahaqdan heç bir qan tökülməsin. Çünki bu bizim haqq savaşımız idi. Amma mən istəmirəm, nahaqdan kimsə bizim torpağımıza balaca xırda bir daş belə atsın. Təşəkkür edirəm sizə gəldiyiniz üçün. Sağ olun. Yəni, sonuçta da olar məndə kiməsə təşəkkür. Əlbəttə, buyurun. Yəni, mən ilk növbədə şəhid, bütün şəhidlərimizə Allahdan rəhmətli deyirəm. Onların valideynlərinə səbir diləyirəm. Yəni, o şəhidlər ölmür. Şəhidlər yaşayır. Qazilərimizə acil şifalar diləyirəm ki, yəni hamısı, bütün qazilərimiz sağ alsınlar, təkrar ordu sıralarını qayıtsınlar. Onlar bizim silah yoldaşlarımızdır. Və Azərbaycan həkimlərinə təşəkkür eləmək istəyirəm. Bəli. Həkim kollektivinə. Çünki onlar, o hansı ki yaralı qazilərimiz var idi, onlara öz insan, yaxın insan nətər qayğı göstərirsə, öz balası kimi. Öz balası kimi, bəli, öz balası kimi bizə qayğı göstərirdilər. Hərbi tibbi hospitalın şəxsi heyətinə, tədris cərrahiyyənin, tibb universitetinin, tədris cərrahiyyənin, tibbi kollektivinin hamısına. Ən əsas da Azərbaycan xalqına. Yəni o dəstəyi bizə göstərdiyi üçün Azərbaycan xalqına təşəkkür edirəm. Cənab Ali Baş Komandanımıza təşəkkür edirəm ki, yəni ordunun arxasında bütün hər şeyinə, təminatında bütün hər şey fikirləşilmişdir. Cənab Nazirimizə təşəkkür edirəm ki, yəni ordu tam döyüşə hazır vəziyyətdə idi. Çox sağ olun. Biz sizə təşəkkür edirik. Şəhidlər ölməz, vətən bölünməz. Bir də Azərbaycan gücünü hər kəs gördü, Azərbaycan torpağı uğrunda gedən haqq savaşı hər kəs gördü. Düşünürəm ki, bundan sonra heç birinə haqq savaş olmaz. Azərbaycan torpağında həmişə sülh olar, heç bir qan tökülməz. Təşəkkür edirəm, çox sağ olun ki, gəldiniz. Sağ olun, salamat qalın.